Əliyeva Babayeva 1921-ci il avqustun 12-sində Bakıda dünyaya göz açıb. Orta təhsilini başa vurduqdan sonra tibb institutuna qəbul olunur. Üçüncü kursda oxuyarkən hiss eləyir ki, qəlbində həkimlik sənəti yox, ədəbiyyat, şeir çağlayır. Azərbaycan Dövlət Universitetinin Filologiya Fakültəsinə daxil olan Əliyeva tələbə ikən ədəbi yaradıcılığında dərin maraq göstərir. Mətbuatda tez-tez məqalələrlə çıxış eləyir. Təhsilini başa vurduqdan sonra 1936-cı ildə Ədəbiyyat qəzetində işə düzəlir. Bu dövrdə İki Həyat adlı ilk hekayəsi çap olunur. Əliyeva Babayevanın 1950-ci ildə çap olunan Mənim Müəlliməm adlı ilk kitabı ona oxucu rəğbəti qazandırır. Onun Bəlkə Sabah Olmadı, Son Döngə kimi romanları Azərbaycan nəşrinə yeni nəfəs gətirir. Rəngbərəng Yuxular povesti də oxucular tərəfindən maraqla qarşılanır. 1964-cü ildə müəllifin Kölgə povesti işıq üzü görür. Görkəmli ədəbiyyatşünas Profesor Əkrəm Cəfər yazıçının yaradıcılığını yüksək qiymətləndirərək yazırdı. Elmi bədii ədəbiyyat əsəri necə olar? Əgər məndən bunu soruşsaydılar, deyərdim, gedin Əliyevanın əsərlərini oxuyun. Ahıl çağlarında Heydər Əliyev Əliyeva Babayevaya prezident təqaüdü verir. O bu haqda yazırdı. Yazıçılar Birliyindən prezident təqaüdünə xeyli yazışı təqdim edilir. Deyilənə görə Heydər Əliyev siyahını başdan ayağa oxuyur və deyir, bəs Əliyevanın adı hanı? Heç kəsin cavabını gözləmədən öz əli ilə adımı həmin siyahıya yazır. Heydər Əliyev mənim yaradıcılığımı, mərdliyimi qiymətləndirirdi. Əsərlərimi oxuyurdu və bəyənirdi. Əliyeva Babayeva 23 sentyabr 2014-cü ildə 93 yaşında dünyasını dəyişir.